Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidməti tərəfindən yoxlamalara start verilib. İllərdir gecə-gündüz demədən Xəzər dənizində balıqçılıq fəaliyyəti göstərən şəxslərin bəs görəsən qayıqlarının sazlığı nə səviyyədədir? Prosesin canlı şahidi olmaq istəyirik, amma əvvəlcə təlimatlara uyğun hərəkət etməliyik. Xəzər dənizinin Abşeron rayonunun Novxanı sahillərindəyik. Yay mövsümünə sayılı günlər qalmış Fövqəladə Hallar Nazirliyinin əməkdaşları kiçik həcmli gəmilərə texniki baxış həyata keçirirlər. Məqsəd isə dənizdə təhlükəsizliyin təmin olunmasıdır. Bir dövrə vurarsan. İlk olaraq gəminin mühərrikinin iş prinsipi, sükan qurğusunun sazlığı və gəminin manevr etmə qabiliyyətlərini yoxlayacağıq və bundan sonra daha da gəminin gövdəsinin yararlılığı, üstündə zədələrin olub-olmaması, germetikliyini və bir də yanacaq çənində sızmaların olub-olmamasını müəyyən edəcək. Hər şey normal vəziyyətdə. Yəni, cənab kapitan, biz deyə bilərik ki, hazırda hər şey tam qaydasındır. Hal-hazırda bu qayıqda hər şey normallara uyğun vəziyyətdədir. Amma hər kiçik həcmli gəmi də sınaqdan belə uzaq çıxa bilmir. Vətəndaş texniki baxışa təchizat avadanlıqlar tam komplektləşdirməsi olmadığına görə istismara yararsız qiymətləndirilir. Qayığın sahibi bir qədər tərəddüd etsə də, razılaşmaqdan başqa yolun olmadığını başa düşür. Yox, belə baxanda, jiletdir də, yəni. Yaxşısını olar bilir. Tezədən baxacağım, yəni çatışmamazlıqları aradan qaldıracağım. Texniki baxış zamanı gəmilərin gövdələri, mühərriklərin işləmə prinsipləri, manevr elementləri, sükan qurğusu, xilas etmə, yanğından mühafizə və təchizat avadanlıqları yoxlanılaraq qiymətləndirilir. Gedərik, partlayar, qalarıq. Kim gələr dalımızdan? Sağ olsun, Fövqəladə Hallar gəlir, nəzarət edir, yoxlayır, hər bir şeyimizi yoxlayır. Bütün texniki baxışımızı vaxtında gəlib yoxlayır. Biz bilmədiyimizi də onlar deyir, başa salır ki, budur, düzəlib, elə gedirik. 797 kiçik həcmli gəmi istifadəçisi tərəfindən müraciət daxil olmuşdur. Texniki baxışın nəticəsində qeyd olunmuş tələblərə cavab verən 768 kiçik həcmli gəmi istifadəçisinə üzməyə icazə verən texniki talonlar təqdim edilmişdir. Norma və tələblərə cavab verməyən 29 sayda qayığın istismarına qadağan qoyularaq barələrində istismara yararsızlıq barədə akt tərtib edilmişdir. Qeyd edək ki, dövlət qeydiyyatına alınmadan, texniki baxışdan keçmədən və sürücülük hüququ olmadan mühərrikli kiçik həcmli gəmilərin istifadəsi qanunla qadağandır. Vurğun Mədətov, Zamin Novruzov, Namiq Ağayev, İTV Xəbər.